DSK 4 adlanan ərazidə məcburi köşkünlər siçovların hücumuna məruz qaldı. Siçovlar asanlıqla hündür mərtəbələrə belə qalxaraq mətbəxlərə hücum çəkdi. Quxunuya kartof qoyuram, tezdən oyanla baxıram, hamısı dağım dağımdır. Quxunanın ortası teyxə kartofdur, daşıyıbdır. Ne daşıyır? Muş daşıyır. Təkcə mətbəxtə mi? Əlbəttə ki, yox. Binəqədi rayonunun DSK 4 adlanan ərazisindəki 6 mərtəbəli yarım tikilidə məskunlaşan 80-dən çox ailə son 10 gündür ki, ilan və siçovulların hücumuna məruz qalıb. Bina sakinlərinin sözlərinə görə, gecə hava qaralandan sonra adı çəkilən heyvanlar evlərə hücum çəkir. Siçovul doludur. Nəinki siçovul, ilan çaqqal belə bu həyətə gəlir. Keçən dəfə körpə bir uşağın üstünə göndərmişdi çörək almağa. Gecə yatırıq. Yatmaq olmur. Dar keş evdir, istidir. Göndərmişdi, uşağın üstünə hücum eləmişdi. İt əvəzinə çak qalba bu qamışlıqda. Binanın ətrafı qamışlıqlar olduğundan siçovların qarşısını almaq mümkün deyil. Bina köçürülsün. Bizi köçürsünlər. O ki, qaldı burada yaşayan ailələrin nə vaxt köçürülməsinə, qaçqı və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsindən bildirilir ki, köçürülmə işləri dövlət proqramına uyğun olaraq mərhələli şəkildə həyata keçirilir. Ən əsası daha ağır şəraitdə yaşayan ailələrin mənzil məişət şəraitinin yaxşılaşdırılması prinsipi nəzərə alınmaqla həll edilir. Yataqxanalarda, tikintisi yarım çıxılmış binalarda, sanatoriyalarda və digər məskunlaşma obyektlərində yaşayan məcburi köçkünlərin gələcəkdə mərhələli şəkildə köçürülməsi məsələsinə baxılacaq. Söz gedən bina da növbəti mərhələlərdə köçürüləcək. Pərvin İsmayılova, Nurlan Əlməmmədov, Space.